Bura Ağdamın məşhur İmarət stadionudur. Stadionda sonuncu oyun 29 il bundan əvvəl Qarabağ Turan komandaları arasında baş tutub. Həmin gündən bəri futbolçular nə stadionu ayaq basa bilmiş, nə də doğma torpaqlarına. İmarətdəki son oyunda meydana çıxan futbolçular və klubun baş məşqçisi düz 29 il sonra Ağdamı ziyaret ediblər. Ziyarətçilər arasında 1980-ci illərin sonları və 90-cı illərdə Qarabağda çıxış etmiş baş məşqçi Ağasəlim Mircavadov, məşqçi Nazim Mehrəliyev, Səttar Əliyev, Yaşar Hüseynov və Müşfiq Hüseynov kimi futbolçular da olub. Ağdama yaxınlaşdıqca bizi həyəcan bürüyürdü. Çatdıq Ağdama, birinci olarak getdik stadionumuza. Stadiona girəndə heç nə tanınmırdı. Gördüyümüz stadion da öyle idi. Meydançamız yox idi, oturacaq yerləri heç birisi yerində yox idi. Ama buna baxmayaraq uşaqlar orada bir top götürmüşdürlər. Yenə həmişək kimi öz aralarında bir-birinə ötürmələr elədilər. Köynə xatirələri yada saldılar, keçmiş oyunlardan danışdılar. Xatirələr çox, təsiratlar isə olduqca dərində keçmiş futbolçularımız üçün. Ağdamın gözəlliklərindən danışan Müşfiq Hüseynov deyir ki, havası, suyu, torpağı heç dəyişməyib. Həyəcanlıydı. Demək olar ki, həmənki həyəcanımız vardı. Çünki asan deyil, 30 il ondan əvvəl gördüyün yerlərdən bir əsar aləməti yoxdur. Hər dəfə istəyirsən ki, bir yenilik axtarasan, bir haransa bir tanıma haqqında bir düşünəsən, bir uşaqlığını yada salasan ki, burada nələr olub, burada nələr olub. Amma yenə çətindir bizim üçün. Stadionu ziyarət elədik 30 il öncə orada qaçdığımız, orada oynadığımız məkana yenidən təşrif vurmaq bizim üçün sevindiricidir. Həm də ki, 30 il bundan qabaqki kollektivini, orada oynadığımız uşaqların o meydançıya çıxmaq yenə üçün çox gözəl bir hisslərdir bizim üçün. Orada özümüz üçün biz toplan bir-birimizə pas verdik. Gözəl bir öz sistemimizi qurduq. Orada məşqçilərimiz də bizə taktiki gedişlər öyrətdi. Dağıdılan hər bir abidə, tikirlərimiz kimi İmarət stadionu da yenidən bərpa olunacaq və Ağdam şəhərini təmsil edən Qarabağ yenidən aid olduğu yerə qayıdacaq. Aysim Alasınova, Rıza Fəttahov, Tele Səhər.